cüzdürdü. Yine de mal satılmış. Başka ne diyebilirim ki? Yeyin da! Heç de yoktu, heç de yoktu. Yeyin da! Vessalam. Yanaza kaldırıb, burada kaldırıb. Sönmesi bu arzağın, ne bileyim, başka bazı şeylerin kıymeti kalkmasın da. Başka ne diyebilirim ki? Ay kişi, indi canmanın kıymeti əli qəpi değildi. Yəqin külək təsirə çevirildi. Hələ özüm də hələ aid elə bilməmişim. Tezdi, gecdi. Alma yanı mən neyinəm, nədir, nədir? Müqayisə edirsən, dinən çatmır da. Çatmır, olanını deydi, vəssalam. Ay qardaş, siz bu qədər şəbdi neynirsiniz? Bunları elə bir çörənin arasına qoyub sendviç kimi yiyəcəm. Karantin dövrüdür, insanların işləmədiyi vaxtda. Yəni bu benzinin qalxması çox pis nəticələnir. Səsimizi kəsib oturmuşuq da. Yəni ki, məsləhət olublar ki, olub ki, qaldırıblar. Nə tərtirib süpürüblər, heç nə yoxdur. Əsas çörək qalxması. Çörək olub 50 qəpik, 60 qəpik olacaq bilərsən. O kasıb da onu bilim fikirləşmir axı kasıb. Varlı ola bilir, kasıb ola bilmir. Ömür boyu can hayaşa, ay kasıb oğlan. Ayı, mənim mehriban balam. Aha, anacan, belə yaşama olar. 3 manata siqaret alıram, he mən? Çox, mən getdim. İsmail!